Gözlerinde açılır bu milletin seheri. Senin adınla bağlı bu halkın her zaferi. Kademin değen yerde sehralarda gül açır. Gülistan'a çevrilir yurdun kendi şehri. Güneş doğur ele bir harda çekilir adım. Dosta fekaret gelir gözü kör olur yadın. Azerbaycan diyende seni düşünürük biz. Azadlığı inamı halka sen bağışladın. Sen ele bir zirvesen külekler neyleyecek. Dünenim bugünüm sen, seninledir geleceğim. Ne kadar Azerbaycan, ne kadar bu millet var. Heyder halkım diyecek, halk heyder söyleyecek. Heyder halkım diyecek, halk heyder söyleyecek. Çetin zamanda gücümüz kuvvetimiz. Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal gülü mehebbetimiz. Sen bu çetin zamanda gücümüz kuvvetimiz. Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal bizim mehebbetimiz. Sen ele bir zirvesen külekler. Ne kadar Azerbaycan, ne kadar bu millet var. Heyder halkım diyecek, halk heyder söyleyecek. Heyder halkım diyecek, halk heyder söyleyecek.
Sabahınız xeyir, hörmətli, dəyərli televiziya tamaşaçıları. Mən Kamran Cavadın təqdimatında bu sabah verilişi efirdədir. Hər zaman söylədiyim kimi, dünya boyda ürəyi olan Dünya Televiziyasının efirində hər birinizi xoş gördü. Bugün bayram bayrama qarışıb. Müqəddəs Ramazan bayramı münasibəti ilə, ayı münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Və eləcə də bugün 15 iyun Milli Qurtuluş günüdür. Gözəl gündür. Hər birinizi ürəkdən təbrik edirəm və bildiyimiz kimi bir çox bölgələrdə elə Bakının özündə möhtəşəm konsert proqramı həyata keçirilir. Eləcə də Dünya Televiziyasının qarşısında möhtəşəm konsert proqramı həyata keçirildi. Bir çox sənət nümayəndələri, müğənnilərimiz təbii ki, bu möhtəşəm konsert proqramında yer aldı. Hər biriniz bugünkü gün münasibəti ilə, bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Hər zaman can deyib, can eşidək, təbii ki, əsas xoşbəxtçilikdir. Və vaxt zamanı itirmədən mən sponsorlarımız haqqında qısaca məlumat verim. Artıq qonaqlarımız da darıq. Biri-birindən dəyərli qonaqlarımız var və ilk təşəkkürlərimiz düşür bizim sponsorlarımıza. Meis Məişət və Mebel Mağazası Sumqayıt şəhər 9-cu mikrorayon Üzeyir Həcibəyev küçəsi Səma Şahlıq evinin yaxınlığında yerləşir. Klassik, avantqard, modern üslubda keyfiyyətli mebellər var. Eləcə də məişət avadanlıqları. Hörmətli tamaşaçılar, cəmi ayda 35 manat ödəməklə kondisioner əldə edə bilərsiniz. Yataq dəsti, qonaq dəsti. Divan alanlara isə kondisioner təmənnası olaraq pul sonra hədiyyə olunur. Divanlara isə 30% endirim, eləcə də bayram münasibəti ilə hörmətli tamaşaçılar, hörmətli müştərilər, yeni ailə qurmağa hazırlaşan xanımlar, yeni evə köçənlər, xüsusi olaraq aldığınız məişət avadanlıqla, eləcə də mebellərə görə sizə bahalı hədiyyələr təqdim olunacaq, üstəlik kart hədiyyə olunur ki, kart vasitəsilə gənclik supermarketdən ərzaqlar əldə edə bilərsiniz. Təbii ki, bayram ərəfəsində dadlı təamlar hazırlamaq bizim borcumuzdur. O yüzdən yollanırsınız gənzi supermarketdə. Mes sizə bunu xüsusi olaraq sizə hədiyyə edir. Verilişin gedişatı boyu zəng etdiyiniz zaman sizə xüsusi endirimlər təklif olunacaq. Baxsiya nömrəsindən zəng edirsiniz 055-684-3404. Sumqayıt sakinləri ev telefonuna zəng edirsiniz 018-657-4040 nömrəsindən ünvan Sumqayıt şəhəri. 9-cu mikrorayon Üzeyir Həcibəyev küçəsi Səma Şahlıq evinin yaxınlığında yerləşir. Təşəkkürlər. Meis, Məişət və Mebel Mağazası. Digər sponsorumuz artıq aylardır bizimlə bərabər çalışan Sumqayıt şəhərində yeganə bir mebel parkıdır ki, həm keyfiyyətli mebellər var, həm münasib qiymətə satılır, çatdırılma, quraşdırılma pulsuz və 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cehiz təmənnası olaraq sizlər üçün hədiyyə olur. Yataq dəsti, qonaq dəsti, divan dəsti fərq etmir. Canlı olar, təbii ki, gelib şahid ola bilərsiniz. Hörmətli tamaşaçılar, Sərvi Mebel Parkında da maraqlı bir kampaniya artıq start verildi. İyun ayının 17-sinə kimi aldığınız mebellərə görə sizə kart təqdim olunur. Kart vasitəsilə gənclik supermarketdən ərzaqlar əldə edə bilərsiniz. Və bundan gözəl nə ola bilər ki? Və Sərvi Mebel Parkı, eləcə də Meis Məişə və Mebel Mağazası hər ayın son 3 günü olduğu kampaniya davam edir. Bütün mallar maya dəyərinə, fabrik qiymətinə sizlər üçün təklif olunur. Tələsməyin, aram-aram nömrəni görürsünüz və dəyərli operatorlarımız təqdim edəcək. Bütün mobil operatorlardan zəng edirsiniz. 662-80-10, WhatsApp nömrəmiz 070-662-80-10, Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz. 018-656-23-03, tək şəxsiyyət vəsiqəsi ilə. Heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli mebellər aparırsınız yeni evinizə. Xüsusi olaraq Sərvi Mebel Parkında dizayner çalışır ki, evlərinizin interiyerinə, dizayna uyğun mebellər seçməkdə sizlər üçün təmənnası olaraq təbii ki, yardımcı olacaq. Təşəkkürlər. Başda Məhərrəm müəllim olmaqla Sərvi Mebel Parkına öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Ekranımıza, efirimizə yeni qoşulan tamaşaçıları salamlayıram. Sabahınız xeyir olsun. Hər zaman söylədiyim kimi arzu edirəm ki, gözləriniz doğan günəşdən daha parlaq olsun, qəlbiniz açan çiçəklərdən daha təravətli olsun, gününüz uğurlu olsun. Vaxt zaman itirmədən təqdim edəcəm. Ümumiyyətlə, Dünya Televiziyasının, belə deyək, siması, Dünya Televiziyasının bir şirinlik gətirən bir xanım, eyni zamanda, belə deyək də, gözəl ana, ictimai xadim, savadlı bir xanım. Vay, niyə boylanırsınız? Sizi təqdim edəcəm. Respublika Qadınlar Cəmiyyətinin sədr müavini, bizim dövr jurnalının baş redaktoru Vəfa Abbasova. Sabahınız xeyir olsun. Bayramınız mübarək olsun, Vəfa xanım. Buyurun, əyləşin. Bax, xüsus olaraq, bax, bu hissədə əyləşin ki, ay, sağ olun, nə gözəl geyinmişsiniz. O bayram əhval-ruhiyyəsi artıq sizin libasınızda hiss olunur. Gününüz uğurlu olsun. Bir daha Dünya Televiziyasının rəhbərliyinə, o cümlədən Dünya TV-nin bütün əməkdaşlarına təşəkkürümü bildirirəm ki, hər zaman bizləri yad edir və bu gözəl gündə, bu müqəddəs Ramazan bayramı günündə bizləri bura dəvət edib və
Ən önəmlisi də olan bizim üçün bugün üç rəngli bayrağımızı bir daha qoruyan, hər zaman bizi gözəl günlərə aparan ulu öndərimizin adı ilə bağlanan Milli Qurtuluş Günümüz münasibətilə bütün Azərbaycan xalqını və dünya Azərbaycanlılarını təbrik edirəm. Vəfa xanımla uzun müddətdir görüşmürdü, çünki Dünya Televiziyasında bu sabah verilişində dəfələrlə qonağımız olur. Artıq belə deyək də, Dünya Televiziyası deyil, ata ocağımdır bura. Bəli, ata ocağımdır. Sabahınız xeyr olsun Vəfa xanım bir daha və növbəti qonağımızı təqdim edim. Musiqili bir qonaq, ümumiyyətlə, belə deyək də, gəncdir, amma istedadlıdır. Darıq, İfanla bərabər gələcəksən, mən xüsusi olaraq qeyd edim ki, bizim belə də Dünya Televiziyasının döyünən ürə Ramiz dayımızın xüsusi bir belə deyək də yaxınıdır, əzizidir. Mən dəvət edəcəm Mehman Abbasova. Xoş gəlib, səfa gətirib. Buyursun Mehman. Thank you.
saçan tellere, saçım sılal aktarır. Yol verin güzellere, güzeller yar aktarır. Etir saçan tellere, saçım sılal aktarır. Yol verin güzellere, güzeller yar aktarır. Gönderin güzellere, gönderin güzellere. Yol verin güzellere, güzeller yar aktarır. Gönderin güzellere, gönderin güzellere. Yol verin güzellere, güzeller yar aktarır. Gönderin güzellere, gönderin güzellere. Yol verin güzellere, güzeller yar aktarır. Gönderin güzellere, gönderin güzellere. Yol verin güzellere, güzeller yar aktarır. Güzeller yar aktarır. Güzeller yar aktarır. Güzeller yar aktarır. Teşekkürler mehman. Sabahın xeyir olsun. Buyur əyləş. Ay sağ ol. Ha, əyləş orada. Ay sağ ol. Sabahın xeyir olsun. Necəsən? Bayramın mübarək. Təşəkkür edirəm. Mən də Kamran müəllim. Bizləri seyr edən dəyərli tamaşaçılarımızı səmimi salamlayıram və bu gözəl bayram günü münasibət bütün xalqımızı səmimi təbrik edirəm. Sağ ol mehman. Bu gün bayram bayramına qarşı. Oradan da 11 ayın sultanı müqəddəs Ramazan bayramı münasibəti ilə dəyərli tamaşaçılarımızı, dəyərli xalqımızı bir daha ürəkdən təbrik edirəm. Mikrofon ötür mənə zəhmət olmasa. Buyur, ay sağ ol. Deyəsən mikrofonsuz darıxırsan, hə? Təqdim edəcəm. Ümumiyyətlə belə deyək, samballı aşıq. Yəni ari seçkilik olmasın. Ümumiyyətlə Vəfa xanım, az öncə söylədim ya, o belə deyək, efirdə olduğunsa, cəmiyyətdə olduğunsa, konsert proqramında eşyəni fərq etmir. İnsan gərək formada olsun. Bu elə bir aşıqlardandır ki, həm istedadlı, həm sənətkar, ümumiyyətlə formada olan bir aşıqlardandır. Bizim dəyərli aşıq İlham Aslanbəyli qonağımızdır. Xoş gəlib, səfa gətirir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bayramınız mübarək. Bayramlarınız mübarək olsun. Buyurun. Çox sağ olun. Buyurun, əyləşin. Sabahınız xeyir olsun. Mən istəyirdim mahnı ilə təqdim edək. Eyb yox, mən... Bir daha tamaşaçılarımızı salamlayıram. Efirimizə yeni qoşulan tamaşaçılarımız sabahınız xeyir olsun. Bugün bayram günüdür və eləcə də Milli Qurtuluş günü münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Və ilk olaraq mən istəyirəm Vəfa xanım, buyursun. Bugünkü bayram münasibəti ilə təbrik edirəm. Təbii ki, ümumiyyətlə Ramazan ayı birlik ayıdır. Yəni insanlar hamısı bərabər olur, həmrəy olur. Ramazan ayı xeyirxahlıq ayıdır. Ramazan ayı əl tutmaq ayıdır. Ramazan ayı duaların qəbul olan ayıdır. Və dediyiniz kimi 11 ayın sultanıdır. Təbii ki, Ramazan ayında biz Ramazan ayı başlayanda da ilk öncə bir çağırış edirik ki, yəni insanlara, xeyirxah insanlara, xeyriyyəçi insanlara ki, ehtiyacı olan təminatlı ailələrə bir dəstək olsunlar. Çünki bu ayda olunan o xeyirxahlıqlar, olunan o dəstək, o kömək Allah dərgahında qəbul olunanlardandır. Çünki insanların həm də bu ay bərabərlik ayıdır, hər kəs oruç tutur. İnsanlar ac qalır, Allah yanında sanki bir pak, təmiz, pak, təmiz, həm də bir şey deyim, həm də bir sağlamlıqdır. Doğru, yəni bilirsiniz ki, aclıqla müalicələr olunur. Mən deyərdim ki, Ramazan ayı bütövlükdə insanları paklığa, sağlamlığa, birliyə, bərabərliyə çağıran bir aydır. Vəfa xanım, doğrudan inanın səmiyyətimə belə deyək ki, bayram bayrama qarşı. Bax, bugün xüsusi olaraq bugünkü günü qeyd edir. Artıq belə deyək, WhatsApp SMS-lərini təbriklər. Dünəndən bəri 60-a yaxın SMS-lər gəlir. Yəni ki, bugünkü günü xüsusi olaraq qeyd edirlər. Hər birinizi ürəkdən təbrik edirəm və təbrikə qoşulacaq bizim dəyərli aşıq İlham Aslanbəyli bir daha. Sabahınız xeyir olsun, buyurun. Bizim ata yurdumuzda doğrudan da Dünya TV televiziyası mənim üçün çox doğmadır. Çünki mən Sumqayıt vətəndaşıyam, mən Sumqayıtda yaşamışam. Və bütün səhnələrdə demək olar ki, Dünya televiziyasından başlamışam. Və Dünya Televiziyasına rəhbərliyinə minnətdarım ki, bugün gözəl bir veriliş hazırlayıblar. Və bütün xalqımızı, millətimizi, dünya Azərbaycanlıları Milli Qurtuluş günü münasibəti ilə təbrik edirəm. O cümlədən Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Mən necə birinci Milli Qurtuluşu dedim? Çünki bu bizim bayramımız. Doğru. Azərbaycanın bayramıdır. Ramazan bayramı, hər Ramazan bayramı bütün dünya insanların, müsəlmanların bayramıdır təbii. Milli Qurtuluş günü mənim sevgimdir bu, mən o sevgimi bildirməliyim. Çünki bu gün var və var ki, biz Ramazan bayramını keçiririk. Və bu gün bizim keçmişimizi yaşadır, bu gün bu günümüzü yaşayırıq, bu gün biz gələcəyimizi qururuq. Və bu növrəsi olan gündür. İlham, mənim burada çox düzgün qeyd elədi ki, doğrudan da müstəqillik əldə olunduqdan sonra, ulu öndərimiz hakimiyyətə gəldikdən sonra biz məktəblərimizin qapısı açıldı.
Məkidlərimizin ilk öncə qapısı açıldı. Yillərlə qapısı bağlı olan məkidlərimizin qapısı açıldı. Yeni məkidlər tikildi. Yeni məkidlərin tikilməsi. Oran təmir elətdirilir. Doğranın açılışında oldu mövsüm ağac ziyarətgahı. Bir heybət ziyarətgahıdır. Tək bir mövsüm ağa deyil, regionlarda, Bərdədə. Bilirsiniz, Ağdamda yeni bir seyit lazım ağanın üzərində yeni bir məqbərənin tikilməsi. Regionlarda harada ziyarətgahlar vardı, onların hamısına xüsusi diqqət ayrıldı. Bax, bu elə özü ulu öndərimizin hakimiyyətə gəldikdən sonra Azərbaycan xalqına sanki bir tövbə, hədiyə idi ki, biz insanlar 70 il bir əsarətdə qalmış bir xalq, birdən-birə məkidlərinin qapısı açıldı və müsəlmançılığımızı bir daha bizə qaytardı. Bax, bu çox önəmlidir. Doğrudan da, bax, bugün təsadüf edilən Ramazan bayramı ilə Milli Qurtuluş günümüzün bir arada olması, mən deyirəm ki, bəlkə də, bax, buna görə Qəni Qənallar rəhmətli ulu öndərimizə minnətdarıq. Bu da bizə bir ilahi bir mesajdır ki, görürsünüzmü, həm Milli Qurtuluş günümüz, həm Ramazan bayramımız eyni günə düşür. Bu, ilahi mesajlardır. İnanın ki, və bizə bir daha bunları sübut edir, göstərir ki, ay insanlar, bax, görürsünüz, sizə nə qədər böyük xoşbəxtlik Allah-u Teala bəxş edirdi. Ulu Öndər Heydər Əliyev üçün bir şəxsiyyət bəxş edirdi. Xalqımızın, millətimizi, biz o Vəfa xanım o zamanlar yaşamışıq da, elə sözlər var, kefir söhbəti deyil, biz onların hamısını yaşamışıq o zamanları görmüşük. Canlı tarixdir doğrudan da. Və bu gün, bu günü müqayisə edəndə, o günlərlə, bu günü müqayisə edəndə, nə qədər xalqımız xoşbəxtdir, nə qədər doğrudan da dünyaya artıq Azərbaycan adlı bir sülh carçısı bir dövlət var. Mən bunu belə deyərdim ki, dünyaya, bax, bu yaxınlarda Naxçıvanda gördünüz ki, şərəfli ordumuz 11 min hektarı azad elədi bir həmləyə. Amma görün ki, biz bugün, bizim ordumuz əgər ayağa qalıqsa, inanın ki, Yerevanı bugün almağa hazırdır, qadirdir. Amma biz neyindəyik? Biz deyirik ki, gəlin sülhlə. Dünya, mən bildiyim ki, bir planetdir, Vəfa xanım. Və bu planetdə bütün millətlərin, bütün xalqların azad yaşamağa haqqı var. Və doğrudan da bu ulu öndərdən gələn bir dərsdir mənim üçün. Bütün insanların azad yaşamağa. Və biz dünyaya deyək ki, gəlin sülhlə yaşayaq. Düşmənimizə belə deyək ki, insan sülhlə yaşayaq. Və dostlarımıza deyirik və bütün dünya dövlətləri bizlə dostdur. Əslində, bu sərhədlər mənim üçün, mənim baxışımdan, bu sərhədlər elə bir böyük şey deyil. Bütün insanlar yaşamağa haqqı var, ancaq ədalətlə, haqla. Və o ədalət carçısı, o haq carçısı bizim Azərbaycan dövlətimizdir. Ki, düşmənimizlə belə deyirik ki, gəl sülhlə yaşayaq. Və bu, bizim ulu öndərimizin bizə qurub, yaratdığı, qoyduğu bir dövlətdir. Bugün bizim cənab prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev cənabları. O siyasəti, o yolu çox böyük bir inamla, çox böyük bir sevgi ilə və doğrudan da bütün dünya dövlətləri baxır ki, bizim dövlətimiz və prezidentimiz də nə qədər ədalətlidir. İlham müəllim, bilirəm ki, bugün artıq Bakıda, bölgələrdə, ümumiyyətlə, dünya televiziyasına qarşısında böyük bir konsert proqramı həyata keçirdi, Vəfa xanım. Çox gözəl. İnan səmiyyətimə, hər bayramda dünya televiziyasının qarşısında möhtəşəm konsert proqramı həyata keçirdi. Bu bayramlarımız həmişə var olsun. Bugün var mısınız haradasa? Hansısa bir tədbirlərdə çıxışınız? Eləcə, İlham müəllim, siz? İnşallah var, var. Abbas deyirəm, Mehman Abbasov. Var, var tədbirlərdə. Mən elə Qazaqda idim, Qazaqdan. Qazaqdaydınız, dünən gəlmişəm. Gecə ilə. Bəli, indi yəni ki, nə gözəldir. Doğrudan da gedirsən bölgələrə. İnanın, Vəfa xanım, bizim rayonda kənddə deməli, asfalt yol, Avropa standartlarına uyğun. Gündə 2 saat, suyun da qiyməti nədir? Aylıq qiyməti, 2 manat. Qaz, həmişə. Suyu deyəcəm, geyib qaldıracaq. Qaz, həmişə. Gecə gündüz qazımız gəlir. Işığımız həmişə. Işığımız sönməz olsun. Bizim kənddə 20 dənə market var, 4 dənə də qəssabxana var. Kəndinizə 20 market var, amma bizim kənddə 50 dənə market var, heç saysam. Deyirəm də, amma zaman vardı ki, vaxtı vardı qardaş. Bir dənə tükanı işlədə bilmirdi cəmaat. İlham müəllim, çox sağ olun. Allah sizə canı sağlığı versin. Təbii ki, bizim ulu öndərimiz 1969-cu ildən Azərbaycan dövlətinin inkişafı uğruna böyük bir əməyə zəhməti var. Onun bir gözəl kəlməsi var. Deyir, mən ömrümün qalan hissəsini Azərbaycan xalqı üçün həsr edəcəm. O, nəinki ömrünün qalan hissəsini? Ömrünün bütün hissəsini təbii ki, Azərbaycan xalqı üçün həsr etdi. Və vaxt zaman itirmədən biz istəyir ki, sizdən, nəinki biz, tamaşaçılar artıq intizardadır. Bir gözəl ifa gəlsin. İnşallah. Biz isə feyziyə bir olaq. Ha, buyurun. Bayramdır bugün. Gəlsin, sevə-sevə dinləyin.
çəkən nə gözəl çəkir Amin inşallah. Azərbaycan xanımları gözəldir. Maşallah. Elə bu gün elə xanımlara vəsf edirik mahnını. Amma irəliləyən dəqiqələrdə bir digər bir vətənpərvər mahnılar olsun. İnşallah mütləq o da olacaq əlbəttə. İnşallah. Vəfa xanım, buyurun qısaca onlar və sponsorlar haqqında mən məlumat verəcəm. Demək istəyirəm ki, elə bax bu iki doğulları ulu öndərimizə dünyaya gətirən analardır, xanımlardır. Məhz ona görə də elə hər zaman olduğu kimi xanımlarımıza vəsf olunur musiqilərimiz. Xanımlarımıza qurban olaram. Onlarsız bir günümüz olmasın. İnanın səmimiyyətimə. Bir də görürsüz, arada giley-güzarlığı eləyirəm. Amma doğrudan xanımlar bizim başımızın taxtı, tacıdır. Xanımlarımızdır. Bacılarımızdır, ömür gün yoldaşımızdır, nəvələrimizdir. Bunlar hamısı Azərbaycan xanımları. Allah qorusun xalqımızı. Allah hamısını, Vəfa xanım başda olmaqla bütün Azərbaycan xanımlarını qorusun Ultanım. Buyurun. Təşəkkür edirəm. Və vaxt zaman itirmədən sponsorlar haqqında danışmasaq olmur da Vəfa xanım. Artıq bizim belə deyək, bizimlə uzun müddət aylarla əməkdaşlıq edən Meis Məişət və Mebel Mağazası bayram münasibəti ilə Əziz dəyərli tamaşaçılar, bu mütləqdir. 17 iyuna kimi artıq son gün hesab olunur. Maraqlı bir kampaniya həyata keçirir. Meysən aldığınız məişət avadanlığı, paltar yuyan, toz soran, ütü, fen, mobil telefonlar, mebellər fərq etmir. Aldığınıza görə isə bahalı hədiyələr təqdim olunur. Üstəlik kart təqdim olunacaq. Mehman, canın ağrımasın. Kart bilsən nə üçündür?
kupon təqdim olunur ki, Vəfa xanım, Gənclik supermarketdən ərzaqlar əldə etsinlər. 17 iyun tarixinə dək bu kampaniya yararlıdır, hörmətli tamaşaçılar. Ayda cəmi 35 manat ödəməklə kondisioner əldə edəcəksiniz. Və yaxud nəx şəkildə yataq dəsti, qonaq dəsti, divan alanları isə kondisioner pulsuz olaraq hədiyyə olunur, divanları isə 30% endirim. 8, 10, 12 aylı faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar. Ümumiyyətlə, xanımlar söylüyür ki, biz ildə bir 5 dəfə telefonu dəyişirik. Çox maraqlıdır. İldə 5 dəfə telefonu dəyişir, əziz bəylər, bəli, xanımları sevindirmək üçün fərq etmir. İstər məişəv adanlıqları, toz soran, ütü, fin və yaxud da mobil telefonlar almaq istəyirsə, yollanırsa Meis Məişəv Emil mağazasına faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar əldə edə bilərsiniz. Əlaqə telefonları elə bu saniyədən etibarən zəng edin, tələsmin, aram-aram, yığın ki, kəmarın ağız olsa danışır, mən isə zəng elədim və mənim adımdan soruşun ki, mən endirim istəyirəm. Doğrudan var bu endirim, yoxsa yox. Baksin nömrəsində 055-684-3404 Sunqayı sakinləriyə telefonuna zəng edirsə 018-657-40-40 nömrəsində. Ünvan Sunqayı şəhər 9-cu mikrorayon Üzeyir Həcbəyev küçəsi Səma Şarlıq evinin düz yaxınında yerləşir. Təşəkkürlər Meis Məişət və Mebel mağazası başda Tehran müəllim və Gülüzlü, Nuruzlu Bahar xanıma. Vəfə xanım, mənim xəbərim yoxudur, sənlə Bahar xanım orada çalışır. Baş şəkli də oradadır. Aha. Doğrudan deyirsiniz? Doğrudan da canlı yayımdan zəng eləyə bilmədi. Canlı yayımdan deyirəm ki, mənə endirim edin, mən 2 saatdan sonra bir ütü alacaq. Bugün bayramdır. Xüsusi olaraq endirimlər olunacaq və hörmətli tamaşaçılar, artıq eşitdinizlə, Tehran müəllim, Vəfa xanım inşallah, verilişdən sonra yaxındadır, Vəfa xanım, yaxınlaşa bilərsiniz. Aha, mütləq. Artıq Tehran müəllim öz hesabatını götürdü və Sərvi Mebel Parkı, Sunqayət şəhəri 6-cı mikrorayon Zülfadiyev küçəsi Bankov Bakı filialı yaxınında yerləşir. Klasik, avantqard, modern üslub keyfiyyətli mebellər var. Tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz, istədiyiniz keyfiyyətli mebelləri aparırsınız yeni eviniz. Ümumiyyətlə, çatdırılma, quraşdırılma pulludur. Hə, Azər? Aysa, təbii ki, pulsuzdur. Təmənnası olur həyata keçir. Ümumiyyətlə, pulsuz adı gələndə necə ürəklə deyirəm, Vəfa xanım? Hə? Ürəyim açılır, valla. Pulsuz. Bax, gətirirlər, yerləşdirirlər, quraşdırırlar. Nə bilim, evdə nə zirzibil var, onu yığıb aparırlar, hamısı pulsuz. Hamısı sərvidəndir. Aha. Aha. Mən özüm şəxsən. Cez alasın. Təbii ki, valideynlərinə yaxınlaşacaq. İnşallah, inşallah. Yaxınlaşacaq. Yəni sizin adınızı verəcək, endirim eləsin. Problem yoxdur. Mənim adımı verdiniz və yaxud Dünya Televiziyasının adını verdiniz. Ümumiyyətlə, xüsusi endirimlər təklif olunur hər birisi üçün. Və hər ay son 3 gün, hörmətli tamaşaçılar, mən bunu həmişə söylüyürəm. Yəni ki, 3 gün, cəmi 3 gün. Bütün mallar maya dəyərinə, fabrik qiymətinə satılır. Təsəvvür edin, 1200 manata satılan divan dəsti olacaq 800 manat. 400 manat fərq var. Yəni bundan gözəl nə ola bilər ki? Və verilişin gedişatı boyu zəng etdiyiniz zaman endirimlər təklifi var. Əlaqə telefonları görürsünüz. 662-80-10, WhatsApp nömrəsi 070-662-80-10, Sunqayı sakinləri ev telefonuna zəng edirsiniz. 018-656-23-03 nömrəsində. Təşəkkürlər. Başdan Məhərrəm müəllim olmaqla. İndi isə reklamların zamanı. Qısaca reklamları izləyə, ardında təbii ki, davam edəcək. Kanalı dəyişməyin. Biz izləməyə davam edin. Reklamlar. Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına işləyin. Sumqayıtı yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumşaq mebelləri, istər nəqd, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın.
Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi. Səmaşarlıq evinin yanı. Buyurun, yeni evinizin açarları. Sumqayıtda, 9-cu və 10-cu mikrorayonlarda, Kristal Abşeron layihələrində yaşayışa hazır 2 otaqlı tam təmirli mənzilləri aylıq ödəniş 275 manatdan başlayan qiymətlərlə əldə etməyə tələsin. İpoteka müddəti 25 il, illik faiz 7%. Mənzillərin sayı məhduddur. Mənzillər çıxarışla təmin olunur. Ətraflı 018-64-202-00. Kristal Abşeron, xəyallarınızı inşa edirik. Kalinka ilə bayram sevincini gəlin birlikdə yaşayaq. 17 iyun saat 16:00-da başlayacaq bayram konsertinə hər birinizi gözləyirik. Ünvan Nizami küçəsi 42, Cavid Ticaret Mərkəzinin yanı. Şəkürlər, odlar, odlar nə ya? Köhnə Bakı rəqs qrupu. Yaxınlaşın bura uşaqlar, yaxınlaşın bura. Hə, gəlin görək bura, münaba, maşallah, geyim, keçim. Yaxınlaş, bir az önə yaxınlaş. Bax, bu balacanın adını soruşum ilk olaraq. Adını qeyd et. Hikmət. Hikmət.
Sən? Nahid. Nahid, sən? Elvin. Elvin? Məhəmməd. Məhəmməd. Hansı köhnə Bakı Rəqs qrupunun, belə deyək, istedadlı balalarım. Və bədii rəhbəriniz Kamranı salamlayıram, mənim adaşım, çox dəyərli bir qardaş. Hər birinizə uğurlar arzulayıram. Bayramınız mübarək. Buyurun, növbəti rəqsə hazırlaşın. Ay, sağ olun. Belə bir daha sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Gününüz uğurlu olsun. Bugün bayram günüdür. Bayram günü münasibətilə hər birinizi bir daha ürəkdən təbrik edirəm. Məhərrəm müəllim. Xoş gördü. Necə oldu, gəldiniz burada oturdunuz? Məhərrəm müəllim, sabahınız xeyir olsun. Sərbin Mebel Parkının rəhbəri, ağız dolusu danışdığımız, kampaniyaları ürəkdən söylədiyimiz, pulsuz çatdırılmanı belə ürəkdən belə söyləyirəm də həmişə də mən. Hə? Məhərrəm müəllim, sabahınız xeyir olsun. Bizim yaxın dostumuz. Aha. Sağ olun. Sabahınız xeyir olsun. Mən də sizi də, qonaqları da, bütün Azərbaycan xalqını da salamlayıram. Bayram, bugün doğrudan da bayram bayramı qarışıb, həm Ramazan bayramı, həm də qurtuluş bayramımız münasibətləri ilə hər kəsi, xalqımızı və qonaqları, ümumiyyətlə DTV ailəsini, o cümlədən bizim iş kollektivini hamısını təbrik edirəm, uğurlar arzulayıram. Necəsiniz, nə var, nə yox? Bayram vasitəsi ilə, yəni bildiyimə görə maraqlı bir kampaniya. Daha doğrusu, mən söylədim. Yəni, inşallah 17 iyun tarixinə dək. Alınan mallara görə hədiyələ üstəlik kart təqdim edirsiniz, ərzaq əldə etmək üçün. Qeyd elədiniz kimi, biz də bu həftənin əvvəlində mübarək 7 gün kampaniyasına start vermişik. Həm servi, həm meclis ailələr olaraq. Bu kampaniya mahiyyətini tam olaraq izah eləmişsiniz. Bizə gələn müştərilərin sayından da bəllidir bu. Belə deyək, biz həmişə bizə müraciət edilənləri nə hədiyəsiz, nə də heç vaxt səbətin boş qoymaq istəmirik. Bayram günüdür. Xüsusi olaraq bayram ərəfəsində. Bugünkü günlərdə sözsüz ki, biz də istəyirik ki, onların evində o süfrələrində bizim ələməyimiz olsun, evlərində oturduq əşyalarda, orada da bizim bir payımız olsun. Bu da çox sevindirici haldır. Təşəkkür edirik, Məhərrəm müəllim. Çox sağ olun. Ümumiyyətlə, Sərvi eyni zamanda meis həmişə söyləyirlər ki, bəs bunlar eyni kampaniya. Deyirəm, yox, kampaniya eynidir, amma fəaliyyət tam fərqlidir. Yəni ki, ayrı məkanda fəaliyyət göstərirlər. Bir daha təşəkkürümüzü bildiririk ki, bu cür kampaniyanı həyata keçirirsiniz, üstəlik hədiyyələr təqdim edirsiniz. Vəfa xanım, buyurun. Buyurun. Mən təşəkkür edirəm ki, bax görün buyurun, nə buyurun. Gözəl bir ifadə işlətdi. 7 gün kampaniyası. Hı-hı. Bax burada qeyd, bəli, qeyd etdi ki, istəyirik ki, o insanların süfrəsində bizim də bir nədənsə bir qatqımız olsun. Hı-hı. Bax bu çox gözəldir. Doğrudan bax Ramazan bayramının özəlliyi budur ki, doğru. İnsanlar nə olur olsun, kimin necə bacarırsa o cür bir-birinə dəstək olur. Doğrudan da mən çox təşəkkür edirəm və bu sabah proqramı yaşatdıqları üçün təşəkkür edirəm ki, bax bu verilişin sponsorudurlar və məhz bax bu studiyadan da biz sözümüzü deməyi bacarırıq. Biz bax buna görə həm Dünya TV-nin rəhbərinə, həm də bax elə bizim bu sponsorlara təşəkkürümüzü bildiririk. Təşəkkürümüzü bildirir Vəfa xanım. Vəfa xanım, ümumiyyətlə belə deyək, bölgələrə, səfərlərə getdiniz səfərlərlə, yəni tədbirlərlə bağlı. Təbii ki, bildiyiniz kimi, biz Respublika Qadınlar Cəmiyyəti 98 illik tarixi olan bir cəmiyyətdən danışırıq. Bu ilin özü elə bayramlar ilidir. Çünki bildiyiniz kimi Cümhuriyyətin 100 illiyi, bu yaxın günlərdə Milli Ordunun yaranmasının, yəni 100 illiyi qeyd olunur. Ümumiyyətlə, Azərbaycanda deməli, ilk Cümhuriyyət qurulan vaxtdan yaranmış bütün demək olar ki, təşkilatların hər birisinin 100 illiyi, yubiley ildir və buna görə də təbii ki, regionlarda böyük tədbirlər keçirilir. Həm də biz böyük bir təşkilat olaraq 75 min üzvümüz olduğuna görə və regionlarda da bizim sədrlərimiz olduğuna görə bir çox rayonlarda, bölgələrdə və o cümlədən Bakıda və digər sənaye iş yerlərində belə görüşlərimiz keçirildi. Bildiyiniz kimi, Nərmanov rayonu ərazisində yerləşən Gözdən Əlil internat məktəbini biz uzun illərdir himayəmizə götürmüşük. Məhz dünən də biz orada son zənglə bağlı. Aha, unutdum, son zəng, ay, döyünən ürək, son zəng, ən yadda qalan güldü. Dünən də yenə bizim sədrimiz Bahar Qasımovya, bax buradan onun da bayramını təbrik edirəm. 75 min qadını ətrafına toplayıb işləmək bilirsiniz də nə deməkdir? Bahar 75 xanım, min qadın. Deməli, buradan Bahar xanımını da təbrik edirəm və həmin xanımların bir qrup aktivləri ilə həmin deməli, Nərmanov ərazisində yerləşən Gözdən Əlil internat məktəbində olduq son zəngdə. Yəni, dünənki tədbirimiz oydu və bildiyiniz kimi, Ramazan ayı başladığı gündən bugünə qədər də bizim xeyriyyəçi xanımlarımız var. O cümlədən bir çox digər iş adamları var ki, onlar bizə müraciət edirlər ki,
biz hansı formada yardımlarımızı həyata keçirək və onlar da bizlə bərabər bir çox uşaq evlərində, az təminatlı ailələrdə, o cümlədən utanıb bugün efirə çıxmaq istəməyən və yaxud da ehtiyacı olub dilinə gətirə bilməyən insanlar var ki, biz onu qonum qonuşdan araşdırırıq və həmin ailələrdə olduq və mən güman edirəm ki, insanlar verəcəyi yardımları, dəstəkləri düzgün ünvanlara yönəldəndə daha yaxşı olur. Təşəkkür edirik Vəfa xanım. Vəfa xanım, Allah sizin belə deyək, ürəyinizə görə versin. Mən bilirəm ki, bir çox tədbirlər həyata keçirirsiniz, təmənnası olaraq. Yəni ki, ehtiyacı olan ailələrə, ümumiyyətlə düz söylürsün. İnsan mən tanıyıram, utanır. Deyir ki, amma çox xahiş edirəm, yardıma ehtiyacım var. Yəni, bir ərzaq olsun, bir geyim olsun. Düzdür, ehtiyacım var, amma xahiş edirəm, adımı çəkmə, dedim. Düz deyirsən, burada ad çəkmə, ən azından. Mən düşünürəm ki, söyləməyəcəm, amma mən belə düşünürəm, 75 min qadın deyəndə ki, onu bəli, mən sizə idarə deyim, etmələ idarə qəribə gəldi. Sizə təbii ki, qəribə gələ. Azərbaycanın və Şərqin ilk qadın təşkilatıdır. 1920-ci ildə təməli qoyulub və həmin vaxtda Aynan Sultanova tərəfindən təməli qoyulmuş. İlk öncə onlar balaca klublar şəkilində fəaliyyət göstərir. Bəlkə də Mehman filminə baxanlar xatırlayır, orada deyir ki, Mehman baxıb 100 fəz. Balaş deyir ki, getdi, kluba getdi və onun həyat yoldaşı onu öldürür ki, kluba getməsin. O dövrdə inqilabdan sonra qadınların öz hüquqlarını qoruması, qadınlar bir daha gündəmə aktiv olması üçün o dövrdə belə bir klublar yaranıb və 1921-ci ildən sonra o Mərkəzi Komitənin nəzdində şura şəkilində və Mərkəzi Komitənin nəzdində yaradılmış Azərbaycanın və Şərqin İlk Qadın Təşkilatıdır. İlk Qadın Təşkilatı, nə gözəl. Müstəqilliyimiz əldə olunduqdan sonra, 1990-cı ildən sonra Azərbaycanın ilk qeyri-hökumət təşkilatıdır və bugün də biz fəxr edirəm ki, bax, mən də o təşkilatda bir sədir maviniyəm, aktivlərdən biriyəm və doğrudan da Bahar xanıma təşəkkür edirəm ki, onlar o xanımları ətrafına toplayıb, zaman-zaman toplanmış xanımlardır və bugün də biz onu davam etdiririk və onu da nəzərinizə çatdırım ki, məsələ, Dünya Televiziyasının ekran direktoru Elmarə xanım da bizim təşkilatın Sumqayıt Gənclər Təşkilatının sədridir. Yəni, bilirsiniz, bunu da bilin. Bizim Sumqayıtda da bütün bölgələrdə var və mən yenə bax, Mehman Abbasov. Məhərrəm məlumə təşəkkür edirəm ki, bax o 7 gün mübarək həftədir kampaniyası çox gözəldir. Allah sizlər var eləsin. Uca Rəbbimdən arz edək ki, verdiyiniz o xeyr-xalq insanlara dəstək olduğunuz insanların duaları sizə kömək olsun. Amin inşallah, amin inşallah. Təşəkkür edirik Vəfa xanım, vaxt zaman itirmədən. Mehman, adın tez-tez sadalanır. Dillər əzbərdir, Mehman. Mehman, rayondan dünən gəldin, Salyandaydın, hə? Necə gəldin Salyan? Nə gətirdin Salyandan? Sizə çoxlu salam verdim. Mənə ehtiyacım yoxdur. Təşəkkür edirəm. Bax, bu gözəl bayram təbrikinə. Üzüm var, üzüm dələ tez. İnşallah, üzüm vaxtına var, Ayşamran qardaşım. Deməli, bu bayramla ilə qədər mənə çox təbriklər yazıblar. Sən özün də bilsən ki, mənim anam sənin xətiri xüsusi çox istəyir də. Öpürəm anamın əllərini. Çox sağ ol, Kamran. O cümlədə, bax, mən anam da bütün ailəmizlə izləyirlər bizi. O cümlədən bilirsən ki, mən Bakı xalacından, o kətdənəm mən. Bütün xalac cəmatına mən xüsusi salamlarımı çatdırıram və bizi Saatdan, Sabirabaddan Natiq qardaşımızdır, onu da salamlayıram. Və indi bir mahnı ifa eləyəcəm, Kamran qardaşım. Bunu qısa açıqlama gətirməsin. Çünki buna biraz problemlərimiz olub sənət dostlarımızla. Bu mahnı musiqisi sözü, mikrofonu versən mi qardaşım? Zəhmət olun, buyur, mikrofon var səndə. Hə, bildim. Bu mahnının, deməli, sözü musiqisi Əlkirəm qardaşımındır. Əlkirəm bayramı. Bəli, Əlkirəm müəllimdə xüsusi salamlayırıq, salamlarımı çatdırıram. Əlkirəm də maşallah, hamı mahnı gözəl mahnılar yazır. O mahnının musiqisi sözü Əlkirəmindir, Əlkirəm müəllim daha doğrusu. Mən o ifa eləmişəm, mənim ifamda bu sevilib. Sadəcə bir sənət dostumuz var, o mahnını ifa eləyib, mənə irad tuturlar ki, niyə oxudan, onu, yəni, ifaçın mən olmuşam. İndi onu, yəni, minusun verim ki, o sənət dostunuz kimdir, adı nədir? Vüsal qardaşımızdır, Vüsal da salamlarına, Vüsal oxuyub, yəni onu... Vüsal biləsi varlı. Bəli, bəli, onu da minusun mən verim ki, xayiş edib. Gəlsin, Mehman Abbasov. Təşəkkür edirəm. Gəl. Sağ ol, qardaş. Mahnıya yeni bir nəfəs vermiş.
sensiz yana. Sır girme, tel vurup dön gidinler. Gönüm tutup, ben sevirem siz yana. Siz yana, siz yana. Gönüm tutup, ben sevirem siz yana. Siz yana, siz yana. Gönüm tutup, ben sevirem siz yana. Siz yana, siz yana. Gönüm tutup, ben sevirem siz yana. Siz yana, siz yana. Gönüm tutup, ben sevirem siz yana. Könlün kimi tutup size ne bileyim. Ay Abbas neydi? Dilimden düşmür. Mehman Abbasov. Mehman. Ben bilirim ki sen davakar insan değilsen, kalmaqaldan uzak bir insansın. Uğurlar arzuluyorum. İnşallah yeni bir mahnılar ve arzu edirəm ki, ben arzu eləmirəm, ben istəyirəm. Bir yaxın bir insan ki, bir vətənpərvər bir mahnı da inşallah hazırlayarsan. İnşallah. Növbəti verilişlərdə, sağ olsun və gözəl gündə, bayram günlərində mütləq səsləndirək. Baş üstün. Başın var olsun, gözəl, uğurlar. İlham müəllim, bəlkə bir sizdən bir saz havası gəlsin, canlı olaraq. Gözüm üstə, Cərəvə xanlı istəyir, vətənpərvər mahnı, əlbəttə ki, bugün bizim vətənpərvər mahnılarımız olmalıdır. Çünki bizim doğrudan da bugün bizim üçün ən müqəddəs, ən gözəl günlərdən biridir ki, bugün biz qurtuluş günümüzdür. Biz əbədi Azərbaycan. Mənim 91-lərdəndir. Bəli, 91-lərdəndir. Bax, ulu öndərimizin hakimiyyətə qayıdışında, o dövrdə, o çağırışlara qoşulanlardan da biridir. Yəni, yaxasında da bunu gördüyünüz ki, ulu öndərimizin şəkilini bax belə sinəsində gəzdirir. Oradan da bax bu çox gözəldir ki, sənətçilərimiz bu gün xalq artisti adını alırlar, əməkdar artisti adını alırlar. Amma bugünkü gün çox az adamların sinəsində
Ulu öndərimizin şəkilinə görə. Bax, bu 91-lərin elə ilkin adımlarından biri olan insanlardan da biri. O sevgidir. İlham müəllimdir. Sevərək. O sevgidir, Vəfa xanım. Onu heç nəyindən dəyişməyəm. Ulu öndər həmişə ürəyimizdədir. Nə yaxşı ki, bu bizim xalqımızın xoşbəxtliyi, xalqın xoşbəxt yaşamağı, fəravan yaşamağı bizim üçün addır da, ünvandır da, xoşbəxtdir da, bütün hər tituldur. O hər tituldur. Mən həmişə deyirəm, mənim adım İlhamdır, bu İlham adından yüksək bir dənə titul var, o da Heydər Əliyev mənim üçün. Təşəkkür edirik. Və İlham müəllim, səsləndirəcəyik, siz hazırlaşın. Mən istəyirəm ki, sponsorlarımız haqqında bir qısaca məlumat verim. Çox xahiş edirəm. Vaxt zamana görə. Yaxşı gəlmişdir, amma canlı ifada gələcək sizdən. Canlı ifalar səslənəndə insanın könlü oxşuyur, hə? Məhərəm ölür də belə saz havalar üçün, hə? Gələcək, gələcək, səslənəcək və sponsorlarımıza təşəkkürlər düşür. İlham müəllim, qısaca sponsorlar haqqında məlumat verin, ardı təbii ki, davam edəcək. Sponsorlarımız çünki hər zaman bizlərə dəstək olur, təşəkkürlər düşür. Meis Məişət və Mebel Mağazası Sunqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Həcibəyov küçəsi Səma Şallıq evinin yaxınlığında yerləşir. Vəfa xanım, inşallah verilişdən sonra oradan bir gözəl ütü əldə edəcək. Mütləq. Hörmətli tamaşaçılar, verilişin gedişatı boyu mütləq zəng edin. Zəng edin ki, sizə xüsusi endirimlər təklif olunsun. Baksel nömrəsindən zəng edirsiniz 055-684-3404. Sunqayı sakinləri ev telefonundan zəng edirsiniz 018-657-4040 nömrəsinə. Cəmi ayda 35 manat ödəməklə kondisioner əldə edirsiniz. Özü də ki, bu yay isti olacaq. Hələ ki, sərin gəldi. Yəni, onu göstər. Üzü hələ avqust, iyul ayına kimi bilirsiniz necə istilər olacaq. Evdə rahat bir şəkildə, sərin bir şəkildə oturub, təbii ki, istirahət etmək istəyirsiniz, mütləq cəmi aid 35 manat ödəməklə kondisioner əldə edə bilərsiniz. Yataq dəsti, qonaq dəsti, divan alanları isə kondisioner pulsu olur, hədiyyə olunur. Hər ayın son 3 günü satılan bütün mallar fabrik qiymətində, istehsalçı qiymətində sizlər üçün təklif olunur. 8-10-12 aylı faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar mütləqdir. Mütləq mobil telefonları əgər dəyişmək istəyirsinizsə, yollanırsınız Meis Məişət və Mebel Mağazasına və faizli kreditlə təbii ki, mobil telefonlar əldə edə bilərsiniz. Və mən qeyd etdim ki, Nərman da oradan bir telefon əldə etdi. Bizim dəyərli operatorumuz, xeyirli olsun. Hə? Xoş sədalar, xoş sözlər eşidəsən inşallah. Əlaqə telefonları təqdim etdik və tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur. Heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli məişət avadanlıqları, eləcə də mebelləri aparırsınız yeni evinizə xeyirli uğurlu olsun. Başda Tehran müəllim olmaqla sizə də öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Digər sponsorumuz artıq Məhərrəm müəllim buradadır. Ağız dolusu danışırıq biz Sərvi Mebel Parkından. Sərvi Mebel Parkı Sumqayıt şəhəri 6-cı mikrorayon Zülfaziyev küçəsi Bankov Bakı filialı yaxınlığında yerləşir. Klassik, avantqard, modern üslubda keyfiyyətli mebellər var. Hər ayın son 3 günü artıq saylı günlər qalır. Hörmətli tamaşaçılar, bilirəm, o belə deyək də o günü səbirsizliklə gözləyirsiniz. Az qalıb, saylı günlər, bütün mallar maya dəyərinə. Düzmü söylədi Məhərrəm müəllim? Maya dəyərinə. Mütləq sizə bu kampaniyadan yararlanın və eləcə də mübarək 7 gün kampaniyası iyun ayının 17-sinə ki, 17-sinə qədər meysə eləcə də sərvidən aldığınız mallara görə sizə gözəl bahalı hədiyələr təqdim olunur. Üstəlik kupon. Kupon vasitəsilə gənzli supermarketdən ərzaqlar əldə edə bilərsiniz. Əlaqə telefonları bütün mobil operatorlardan zəng edirsiniz. Tələsmin, aram-aram yığırsınız 662-8010 nömrəsinə, WhatsApp nömrə 070-662-8010. Sunqayı sakinləri ev telefonundan zəng edirsiniz. 08-656-23-03 nömrəsinə, ünvan Sunqayı şəhəri 6-cı mikrorayon Zülfaziyev küçəsi Bankov Bakı filialı yaxınlığında yerləşir. Soruşanda ki, Gənzli supermarket hardadır, elə Heydər Əliyev parkının düz yaxınlığında yerləşir. Əldə etdiyiniz kupon vasitəsilə təbii ki, ərzaqlar əldə edə biləcəksiniz. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cehiz təmənnası olaraq hədiyyə olunur. O bayram ərəfəsidir. Məhərrəm müəllim, o cehizi soruşurlar hansı cehizdir? Yataq dəsti, qonaq dəsti, divan dəsti. Cehiz ondan ibarət olur. Aha. Bir cehizi təmənnası sonra hədiyyə edirsiniz. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman. Yox, orada tam olaraq bir cehiz deyil də üstündə o belə deyə paltaryan ola bilər, televizor ola bilər, kondisioner ola bilər. Yəni evinə ehtiyacı nədirsə və yaxud da ikinci bir divan istəyirsə onu hədiyyə olaraq təmənnası sonra hədiyyə. Nə gözəl. Bundan gözəl nə var ki? Və üstəlik çatdırılma, quraşdırılma pulsuzdur. Təşəkkürlər Sərvi Mebel Parkı. İndi isə reklamların zamanı. Reklamlara ayrıla ardınca təbii ki davam edəcək. Kanalı dəyişməyin. Bizi izləməyə davam edin. Reklamlar. Hey, hey, hey.
Yeni ailə quranlar və evinin interiorunu dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizin sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına işitin. Sumqayıtda yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumşaq mebelləri istər nəqd, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi. Səmaşarlıq evinin yanı. Buyurun, yeni evinizin açarları. Sumqayıtda, 9-cu və 10-cu mikrorayonlarda, Kristal Abşeron layihələrində yaşayışa hazır 2 otaqlı tam təmirli mənzilləri aylıq ödəniş 275 manatdan başlayan qiymətlərlə əldə etməyə tələsin. İpoteka müddəti 25 il, illik faiz 7%. Mənzillərin sayı məhduddur. Mənzillər çıxarışla təmin olunur. Ətraflı 018-64-202-00. Kristal Abşeron, xəyallarınızı inşa edirik. Kalinka ilə bayram sevincini gəlin birlikdə yaşayaq. 17 iyun saat 16:00-da başlayacaq bayram konsertinə hər birinizi gözləyirik. Ünvan Nizami küçəsi 42, Cavid Ticaret Mərkəzinin yanı. Buyurun, yeni evinizin açarları. Sumqayıtda, 9-cu və 10-cu mikrorayonlarda, Kristal Abşeron layihələrində yaşayışa hazır 2 otaqlı tam təmirli mənzilləri aylıq ödəniş 275 manatdan başlayan qiymətlərlə əldə etməyə tələsin. İpoteka müddəti 25 il, illik faiz 7%. Mənzillərin sayı məhduddur. Mənzillər çıxarışla təmin olunur. Ətraflı 018-64-202-00. Kristal Abşeron, xəyallarınızı inşa edir. Sen yerdin, yüreğim
rəqs qrupu. Uşaqla uğurlu arzulayıram sizə. Bədi rəhbər Kamran, adaşım. Sağ ol, təşəkkürümü bildirirəm. Bayramınız mübarək. Çox sağ olun. Mən az öncə reklam arası mən fikir verdim. Burada bizim dəyərli Aşıq İlham Aslanbəylinin belə deyək, sazın üzərinə yazılıb. Çox xahiş edirəm. Mən bunu xüsusi olaraq təqdim edim. Aşıq Şəmşir. Hörmətli tamaşaçılar. Mən qeyd edim ki, Sumqayıt şəhərində Aşıq Şəmkir 125 illiyinə həsr olmuş möhtəşəm, çox xahiş edirəm, bu sazı götürün, düzdür, birdən əmanətdir. 125 illiyinə həsr olmuş möhtəşəm bir tədbir həyata keçirildi, siz Şəmkir obrazını xüsusi olaraq siz yaradınız və mən sizəm o tədbir haqqında qısaca bir məlumat və ardı sizdən bir gözəl ifa gəlsin. Çox sağ olun Kamran müəllim, doğrudan da dövlətimizin, prezidentimizin həmişə, hər tərəflə qayğısını xalqımız, mədəniyyətimiz, milli mənəvi dəyərlərimizə əhatə olunubdur Vəfa xanım və Cənab Prezidentimizin sərəncamıyla böyük ustadımız Dədə Şəmşirin 125 illiyi qeyd olunur Azərbaycanın bütün bölgələrində, o cümlədən Sumqayıt şəhərində. Yüksək səviyyədə, çox yüksək səviyyədə bir tədbir oldu. May ayının 22-si. Haradasa 20 gün biz hazırlıq elədik o tədbirə. Və orada Cavid müəllim, siz Dədə Şəmşirin nəvəsi, çıxış eləyəndə deyir ki, mən Azərbaycanda hələ indiyə kimi keçirilən tədbirlərin belə bu səviyyədə sağ olsun hər yerdə keçirilir, amma Sumqayıt özünə məxsus doğrudan da yüksək səviyyədə bir tədbir hazırladı. Dədə Şəmşirin 125 illiyini və orada mən Dədə Şəmşir obrazını canlandırdım. İndi nasıl obraz yaradacaqsınız? Mənim sazıma yazdılar ki, Aşıq Şəmşir yazmaq, deyim ki, mənim üçün nə böyük şərəf olar, ustadımızın adı yazılması. Əlbəttə, böyük yolunu gətirən insan həyatda həmişə uzaq olar. Bu doğrudan da bir mənalı şəkildə belədir. Və bu gün, əlbəttə ki, gözəl bir gündür. Və mən, Vəfa xanım, Azərbaycanımızın, cənab prezidentimiz İlham Əliyev cənablarının ünvanına yazdığım bir şiiri deyəcəm və ondan sonra ulu öndərimizin sevdiyi Azərbaycan şiirini oxuyacaq. Buyurun. Gələcəyə nurlu yol, Sal İlham Heydaroğlu, 2003-cü ildə yazdığım bir şiirdir. Düşmən üstə zəfərlər, Sal İlham Heydaroğlu, bu gün onların hamısı həyata keçir. Yurdumda bol sərvətə, yad baxmasın heç vədə, qartal təki zirvədə qal İlham Heydaroğlu. Vətən oğul öyüftü, düşmən qəddin əyifdi, Qarabağdan deyifdi, yol İlham Heydaroğlu. Çəkilsin qara duman, çin olsun arzu, cüman, sanadı ümid, inam, bil İlham Heydaroğlu. Aslanbəyli daşında, min sir var yaddaşında, məğrur dövlət başında ol İlham Heydaroğlu. Eşq olsun prezidentimizə və Azərbaycanımız var olsun. Sağ olun sənətkar, buyurun. Hansı semte, hansı yana
eşk ile sen güleceksen her bir zaman. Azerbaycan, Azerbaycan, yaşa yaşa Azerbaycan. Ayanam Azerbaycan, ayanam Azerbaycan, ayanam Azerbaycan. Təşəkkür edirik İlham müəllim. Çox sağ olun. İlham müəllimlə biz Vəfa xanım tanış olmuşuq. Azərbaycan Dövlət Xalça Muzeyində böyük bir tədbir keçirilirdi. O möhtəbər tədbir idi. Aparıcısı mən idim. Elə orada İlham müəllimlə tanış oldu. Artıq o tanışlığımızdan 4 il keçib. 4 il keçib. Çox dəyərli bir insandır. Eyni zamanda mən həmişə demişəm, indi də deyirəm. İlham müəllim bir çox düzdür, aşıq deyilən adını aşıq səsləndirir. Deyir, mən aşıqam, amma aşıq sənətindən tamamilə uzaq olan aşıqlarımız da var. Hansı ki, aşıq İlham Əsən bəy onlara dəstəyir, böyük ustadımız. Allah sizə olsun. Canan müəllim, qeyd edəyim ki, aşıq sənətinə o öndər hakimiyyətə gəldikdən sonra aşıq sənəti artıq tənəzzülü uğramışdı. Aşıq sənəti idi, muğam sənəti idi. Demək olar ki, artıq tənəzzülü uğramışdı. Doğru, həqiqətən. Və deməli, o öndərimiz hakimiyyətə gəldikdən sonra sənət aləmində bir yenilik, birdir çəliş. Mən deyərəm ki, sanki sənət aləmindən uzaqlara getmiş, küsmüş insanlara bir çağırış oldu. Və onu da qeyd edeyim ki, bədnam qonşularımızın, belə türyan etdiyi bir ölkə var ki, Fransada, məhz elə Heydərliyev Fondunun prezidenti, indiki ölkəmizin birinci vitse prezidenti Mehriban xanımın təşəbbüsü ilə Fransada Luver zalında aşıq sənətindən ibarət 6 nəfər aşıq sənətçimiz orada konsert verdi. Və düşünün ki, bizim musiqi sədaları altında fransızlar ayağa qalxanda, məhz həmin o ermənilər də ayağa durub əl çalmağa məcbur oldular. Bax, bu günlərim doğrudan da ulu öndərimizin bugün bizim sənətə, muğamımıza, ümumiyyətlə milli dəyərlərimizə verdiyi qiymətdir ki, bax, bu günləri müasir Azərbaycanın müasir memarı olan ulu öndərimiz necə planın cızıb gedibsə, bax, bugün də o plan üzrə Azərbaycan bütün dünyaya meydan oxur. İstər aşıq sənətimiz, istər muğamımız, istər idman sahəmiz, istər rəssamlıq, xalçaçılıq, ümumiyyətlə bütün sənət aləmi artıq ayağa qalxıb mənəm, mənəm deyir. Bax, onun özü elə Azərbaycanda, bax, sənətçilərə, sənətkarlara, bax, var idi ki, bizdə bilirsiniz ki, bu saxsı qablarda, qablara, demək olar ki, məsələn, mən yadımdadır ki, bizim evdə vardı, biz Qarabağlı, uşaq vardı, biz onu turladıq ki, bu nədir? Amma bu günlərim... Ahı sərgisi keçirilir, saxsı qablar. Amma bu günlərim cənab prezidentimiz İlham Əliyev cənablarla, ölkənin vitse prezidenti Mehriban xanıma, ulu öndərimizin onları necə gündəmə gətirdiyi o sənətlərə dəyər verirsə, artıq evlərimizin, elə bir adam tanımaram ki, onun evində artıq saxsı qab olmasa, hətta artıq biz qatıq o küplərdə çalıb süfrəyə verir, onun bir gözə. Bax, bugün doğrudan da ulu öndərimizi 1992-ci ildən yenidən qayıdışı, Azərbaycana gəlişi, o xalqın izdihamla onu yenidən hakimiyyətə gətirməsi Azərbaycanın bir ümid çırağının yanması oldu ki, məhz bax bu günləri biz bir xırda ölkə, dövlət olsaq da, iri hegemon dövlətlərin bayrağı dalğalanan sırada bizim bayrağımız dalğalanır. Bax bu bizim üçün doğrudan da gurur vericidir. Bayraq da elə ki, Azərbaycanda. Ana vətən yenilməz, yenilməyən bir rəhbərə söykənib. Nəğməkarlar sülh nəğməsi düşünür, insanoğlu xoş xəbərə söykənib. Gəlib çıxar ağır yolun hamarı, çıxıb gedər Qarabağın qubarı, Heydərdirsə bu dövlətin memarı bayrağı ər oğlu ərə söykənib. Şair Məstan, həqiqətdir xəyal yox, yazdığına nida qoyar, sual yox. Biri varsa, o birinə zaval yox. Heydər xalqa, xalq Heydərə söykənib. Bəli. Təşəkkür edirik İlham müəllim. Çox sağ olun. Allah sizə can sağlığı versin. Vəfa xanım o qədər gözəl, belə deyək də, nöqtəsindən vurğulum.
Sunan. Bəli, mənə təbə gətirdi, mən bu şeyi dedim. Sözdən hara gətirdim? Bəli, bəli, mənə təbə gətirdim. Fransanın hansı şəhəri idi, Vəfa xanım? Fransada, onun Herzalında, paytaxtda. Çox gözəl, 6 sənətçimiz orada iştirak eləmişdi. Doğrudan, doğrudan da. Və onlardan bir qadın sənətçimiz olub, Aşıq Samirə. Aşıq Samirə, Aşıq Altay. İndi mən ola bilək ki, adlar yazmaq. Aşıq Ramin, Aşıq Neymət Qasımlı, bəli. Baxa, bu saz ifalarını dilimizi bilməyən, bir xalqın, bir millətin və dediyim ki, o bədnam qonşularımızın da orada daha çox demək, türyan etdiyi bir ölkədə, birisi Fransada ermənilər xüsusi rolu var. Bax, onların orada olub verzalında aşıq sədaları, sazının möhtəşəm səsi bütün zalı ayağa qaldırmışdı. Bax, mən onda o qədər mən onu efirdən izlədim və mən Samirə xanım gəldə, mənim ilk müsahibim də Samirə xanım oldu. İnanın ki, mən efirdən baxanda ağladım. Çünki bilirsiniz niyə? Mən Qarabağlıyam, mənim içimdə bir Qarabağ boyda yaram var, dərdim var. Amma ona görə sevindim ki, bu günlərin bədnamlar bizim aşıq sazı ifası altında ayağa durub alqışlamaq məcbur. Bax, o sənətçilərə mən təşəkkür edirəm ki, amma doğrudan da Turizm və Mədəniyyət və İncəsənət Turizm Nazirliyi ilə birgə orada keçirilən, o gedən gənc aşıqlar doğrudan da sözünü demiş gənc aşıqlar idi. Yəni, təbii ki, bax, bugün bunlar bizi sevindirir. Siz düşünün ki, bizim idmançılarımız gedir Yeravanda, mən İravan xanlığı deyirəm ora, dilim gəlmir, başqa cürəm. Orada Azərbaycanın bayrağı, üç rəngli bayrağı ucalır. Azərbaycanın himni bizim düşmənin torpağında səslənir və Ermənistanın prezidenti və digər erməni xalqı ayağa qalxıb bizim musiqi himnimizin sədaları altında bizim idmançını alqışlayır. Bundan artıq qürur verici nə ola bilər insana? Məhz bax, bu günlərim Azərbaycanda idmanın inkişafını da ulu öndərimizə minnətdarıq. Doğru, doğru. Təşəkkür edirik. Bax, bunlar hamısı bir-birini tamamlayır. İki dənə olimpiyadada iki dənə qızıl medal qazanmaq, dünyanın mərkəzi olan, dünyanın gözü olan İngiltərədə, Böyük Britaniyada iki dənə qızıl medal olimpiyadada qazanmaq Azərbaycan güləşçilə idmançıları. Bu, böyük uğurdu, əlbəttə ki, hər sahədə böyük uğurdu. Hansı sahəyə al atsan, hansı sahədən tərpətsən, orada bizim ulu öndərimizin qoyduğu bünövrə var. Və o sağlam bünövrə, o monolit bünövrə hər sahədə inkişaf aparır, irəli aparır xalqımızı, dövlətimizi, millətimizi. Nə xoşbəxtdir. İlham müəllim, çox sağ olun. Sağ olun. Mən istəyirəm ki, Məhərəm müəllim qısaca ola bir məlumat versin. İnşallah qarşıda bir yeni bir kampaniya var mı? Bayramla bağlı, bayramla əlaqədə. Çünki artıq iyun ayının 17-sinə dək. Keçirəcəyimiz bütün kampaniyalardır. Mən sadəcə bir öz fikrimi bildirəyim. Doğrudan da həqiqətən bu günlərim Azərbaycanda görülən işlər qürur vericidir. Hər kəs öz sahəsində danışdı. İqtisadiyyatda da ən böyük layihə, bu bilirsiniz, TANAP layihəsi Azərbaycanı siz dediyiniz o hal-hazırki nöqtədən bir az da daha irəli aparır. Burada həm də iqtisadiyyatımız inkişaf edir. Və mən inanıram ki, bu yaxınlarda mənim bir çox sevindirici bir hadisə oldu. Sözsüz biliriz ki, 11 min hektarı biz ermənilərin əlinə geri almışıq. Orada belə bir hissə keçirdi o yazıda. Dərələyəz mahalının arpa kəndi də azad olundu. Mən özüm əslən dərələzdim və buna görə də həqiqətən çox sevinmişəm və ümid edirəm ki, bu il ərzində bizim Qarabağımız geri qayıdacaq. Sənətçilərimiz hamısı orada öz repertoranda bizim o vətənpərvər mahnılarımızı səslənəcək. Sözsüz ki, biz həqiqətən, biz Azərbaycan xalqı olaraq hamımız Cənab Prezidentin ətrafında toplaşmışıq. Ona sadiq, ona həmişə bütün inkişaf yolumuzda sözsüz şəhər sahəsində dəstək olmağa hazırdır. Qalır ki, digər məsələlər, mənə gəlir ki, sabitliyimiz olsa, hər şey olsa, biz də kampaniyamızı keçirə biləcəyik, hər kəs də razı qalacaq. Əsas olur ki, sabitliyimiz var. Məhərəm əli, elə dediyiniz kəlimələr, ifadələr, sözlər min dənə kampaniya deyər, milyon dənə, ümumiyyətlə, misisi, təşəkkürümü bildirirəm. Mehman, niyə boynunu bükmüsən, gəl, mikrofonu da götür, bugün bayramdır, növbəti bir ifa gəlsin, biz isə dinləyək səvə-səvə, buyur. Thank you.
biri mən Bir-birinə aşıq olan biri sənsən biri mən Bir ürəkdə iki can biri sənsən biri mən Bir-birinə aşıq olan biri sənsən biri Salyanın Bakı Xalacı kəndindən. Aha. Doğru mu söylədim? Düzdür, mən o Xalac kəndində olmuşam, Xalac kəndində olmuşam dəfələrdir. Amma oranın adı deyəsən Qardılı da gedir bir tərəfdən. O sənin qohumların ona yerdir. Qohumlarım ona. Niyə danırsın? Təşəkkür edirəm, Mehman, çox sağ ol. Mən bir təbrik var, onu mütləq səsləndirmə, ardınca sponsorlarımız haqqında məlumat verim. Bizim daimi tamaşaçımız var, Vəfa xanım, Ağa Rəhim. Dayımız Astaradan hazırda bizi izləyir. Hər gün təsəvvür edin ki, bu verilişi qaçırmır. Həftə içi 5 gün öz epizodlara kimi canlı danışır. Təsəvvür edin, Məhərrəm müəllim. Deyir, bax, qonaqların adına kimi söylüyor. Qonaq hansı mahnını oxudu, hansı ekspert nə danışdı, hamısını əzbər söylüyor. Bugün onun bacısının, Rəşanə xanımın ad günüdür. Ad günü münasibəti ilə
Həyat yoldaşı Arif, oğlu Azər, qızı Nürəngiz. Gəlin isə Kəmalə xanım ürəkdən təbrik edir. Rəşana xanım eyni zamanda məktəbdə rəhbərlik edir, məktəb direktoru, hamı kollektivi, eyni zamanda qohumları, əzizləri ürəkdən təbrik edir. Rəşana xanım arzu edir ki, adınız hər zaman zirvələrdən səslənsin, təbrik edirik. Dünya televiziyası adından. Buyurun. Allah uzun ömürdən sağ olun. Aha. Bizi hal-hazırda Sabirabad cəmaatı, Saatlı cəmaatı izlədiyi kimi onlara minnətdaram. O cümlə Saatlıdan olan bizim gözəl müğənni dostumuz dünən də bir yerdə olmuşuq. Yusuf Səfər. Bəli, Yusuf Səfər bizi izləyir. Yusuf qardaşımına da xüsusi salamları çatdırıq burada. Hər birinizə quzaqda olsun, salamlar. Və sponsorlar haqqında qısaca məlumat verim. Artıq belə deyək də, o qədər təqdim etmişəm, o qədər ağızlı olsun danışıram. Vəfa xanım deyir, görəsən orada nələr var. Vəfa xanım, hər şey var. Yetər ki, nəinki Vəfa xanım, bu bayram münasibəti ilə bayram ərəfəsində az öncə Məhərrəm müəllim də söylədi, maraqlı kampaniyanı həyata keçir. Yetər ki, siz bu kampaniyadan yararlana biləsiniz. O, bilirəm, hamı düşünür ki, maddiyyət baxımına çətinlik çəkirik, amma Allah arzu edirəm ki, hər birinizə ruzu yetirsin. Belə deyək, o kampaniyadan rahat bir şəkildə istifadə edə bilərsiniz. Bax, hər ayın son üçün satılan bütün mallar fabrik qiymətinə, maya dəyərinə satılır. Bizim dəyərli efir reisorunuz bir fon musiqisi versin, əhva ruhiyyə də gözəl olsun. Cəmi ayda 35 manat ödəməklə kondisioner əldə edə bilərsiniz. Faizli kreditlə, yataq dəsti, qonaq dəsti, divan alanları isə kondisioner pulsu olur, hədiyyə olunur. Divanlara isə 30% endirim. Nə az, nə çox, 30% endirim təklif olunur. 8, 10, 12 aylı faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar əldə etmək çox asandır, çox rahatdır. Ümumiyyətlə, ən çox da mənə zəng vurulan mobil telefonlara görə. Deyək ki, doğrudan bu kampaniya var yoxsa yox? Təbii ki, var və xüsusi təşəkkürlər düşür Tehran müəllimə və bizim gül üzlü Bahar xanıma. Bahar xanımı da o qədər danışdı. Bahar bayramı ərəfəsində, eyni zamanda bahar fəsili əlaqədar o kampaniya həyata keçirildi və bu saatda, bu saniyədən etibarən zəng edin. Nömrələri xahiş edən bir daha təqdim edək, Baxsel nömrəsindən. Tələsməyin, aram-aram, 055-684-3404, Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz, 018-657-4040 nömrəsinə. Tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyəti məişət avadanlıqla eləcə mebelləri aparırsınız yeni evinizə. Və bayram münasibəti ilə hörmətli tamaşaçılar, mübarək 7 gün kampaniyası iyun ayının 17-sinə də bu kampaniya yararlıdır. Aldığınız avadanlıqlara görə, məişət avadanlıqları, mebellərə görə sizə hədiyyələr və üstəl kupon təqdim olur. Kupon vasitəsilə Gənclik supermarketdən ərzaqlar əldə edə biləcəksiniz. Bayram ərəfəsində dadlı təamlar hazırlayın ki, əziz xanımlar, bəyimiz ağız dolusu danışır. Çünki bəylərimizin ürəyinə gedən yol hardan keçir? Mədəsindən keçir. Mütləqdir. Digər sponsorumuz Sərvi. Səslənməsi belə gözəl olan, Məhərrəm müəllim az bilmir, ada bax, Sərvi. Sərvi Mebel Parkı, Sumqayıt şəhəri, 6-cı mikrorayon, Zülfü Hacıyev küçəsi, Bankov Bakı filialı yaxınında yerləşir. Klasik, avantqard, modern usulda keyfiyyətli mebellər var, müasir qiymətə satılır, çatdırılma, quraşdırılma pulsuzdur. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cəhət sizlər üçün təmənnat soru hədiyyə olur. Üstəli məişət avadanlıqlar ola bilər, toz soran, ütü, fen, sox çəkən maşın, hətta belə deyəm, mobil telefonlar da ola bilər, hörmətli tamaşaçılar. Mübarək 7 gün kampaniyası Sərvidə olduğu kimi davam edir. Təbii ki, aldığınız mebelə görə sizə gözəl hədiyyələr, üstəlik kupon təqdim olunur ki, Gənclik supermarketdən belə deyək, yeni, maraqlı, dadlı təamlar, ərzaqlar əldə edə bilərsiniz. Təşəkkürlər Sərvi. Mebel Parkı əlaqə telefonu bütün mobil operatorlardan zəng edirsiniz. 662-80-10, WhatsApp nömrəmiz 070-662-80-10, Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz 08-656-23-03. Şəxsiyyət vəsiqəsini xüsusi təqdim edin, dəyərli operatorlarımız. Soruşurlar, doğrudan tək şəxsiyyət vəsiqəsi ilə mümkündür, yoxsa yox? Deyirəm, ağız dolusu danışıram, söylüyürəm, bir daha təkrar edirəm ki, şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur. Qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli mebelləri aparırsınız yeni evinizə və xüsusi dizaynerlər çalışırmı, Məhərrəm müəllim? İnteriyerdə evlərin dizayn uyğun mebellər seçməkdə təbii ki, yardımcı olacaq pulsuz. Pulsuz, təmənnası olaraq. İndi isə pulsuz reklamları izləyək, hörmətli tamaşaçılar. Ardınca davam edəcək, bizi izləməyə qaçırmayın. Hey,
Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına eşitdir. Sumqayıtı yenicə fəaliyyətə başlayan Meis Məişət və Mebel mağazası sizə arzuladığınız mebel və məişət avadanlıqlarını çox münasib qiymətə təklif edir. Evinizə lazım olan bütün məişət avadanlıqları da Meis Məişət və Mebel mağazasındadır. Siz burada qonaq, yataq dəstləri, yumuşaq mebelləri istər nər, istərsə də kredit yolu ilə əldə edə bilərsiniz. Yolunuzu Meisdən salın. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Hacıbəyev küçəsi. Səmaşarlıq evinin yanı. Maraqlı söhbət eləyirik biz dəyərli qonaqlarımızla. Doğrudan bugün bayram ərəfəsidir. Hörmətli tamaşaçılar, bayram münasibəti ilə müqəddəs Ramazan bayramını hər biriniz ürəkdən təbrik edir. Bayram bayrama qarışıb. Milli qurtuluş günü, adamın ürəyi könlü açılır. Və xüsusən o regionlarda bir abadlıq işləri görülür, səhnələr qurulur. O belə də deyir, rayonların girişi elə gözəl bəzədilir ki, adamın könlü açılır. Xüsusən o da Sumqayıt şəhəri. Sumqayıt şəhərindəki Vəfa xanım bilirsiniz də, Fransanın Lyon şəhərinə bənzədilər, məhərəm əlim. Lyon şəhərindən eyni zamanda Sumqayıt şəhəri arası fərq yoxdur. Eynən. Sumqayıtımızı elə bir can verdi ki, doğrudan da. Sumqayıt tamam başqa bir Sumqayıt oldu. Doğrudan. Buyurun. Da. Çünki Zakir müəllimə təşəkkür. Çünki ulu öndərin kadrları belə olmalıdır. Birinci növbədə bəli. Seçim düzgündür. Və mən buradan Məhərrəm müəllimdən xahiş etmək istəyirəm ki, bax bu kreditin vaxtlarını biraz uzatsınlar. Bax o vətəndaşlar bəlkə də almaq istəyir. Bax o doğru söylədi. 12 aylıqdır. 12 aylıqdır. Onu bir 18 ay, il yarıma keçirək. Bəlkə belə daha yaxşı. Məhərrəm müəllim, yaxşı təklifdir. Siz aylıq eləyək. Bazar gününə kimi, yəni ki ayın 17-sinə kimi. 17-si son günə kimi 18 aylıq eləyək. Aha, qeydiyyatdan keçən, alıcılar, müştərilər, yeni ailə qurmağa hazırlaşan xanımlar, yeni evə köçənlər, mebel alanlar, məişət avadanlıqları alanlar, təbii 18 aylıq, təbii 1 il yarım, hörmətli tamaşaçılar, bayram münasibəti ilə iyun ayının 17-sinə dək. 17-sinə dək 18 aylıq. Vəfa xanım, çox sağ olun, o gözəl təklifə görə. Bilirəm ki, artıq tamaşaçıların, o müştərilərin ürək, könlü sevindi və faizsiz kreditlə, bir il yarım, 18 aylıq faizsiz kreditlə mebellər əldə etmək çox asandır. Biz buradan çıxacaq, mehmandan həmin İnşallah. Mağazaya gidəcəyik. İnşallah. Mehman dəyəsən gələcəkdə mebel istəyir, bir seçim eləyəcək, mən də bir ütə alıb çıxacaq. İnşallah. Salyanda istəmirlər mebel, məşhur adam. Aha, nəhsənə danışır. Tutalım ki, deyək ki, bu Salyana gəlib alırlar. Bu Salyana da, maşın təmənnəsə var. Çatdırma bucuzlarınız. Kamran müəllim özü həmişə onu qeyd edir. Azərbaycanımızın istənilən yerindən bizə müraciət varsa, o yerə çatdırılmaq, quraşdırmaq pulsuzdur. Təmənnəsə olaraq. Başqa nə istəyirsən? Bax, doğrudan da sponsorlarımızın nə gözəl, bax, belə insanlara xidmət yüksəkdir. Doğrudan da bundan vaxtında yararlansalar, əziz xanımlar, özümü sizə tutub demək istəyirəm ki, təbii ki, əziz analar, cehiz alanda düşünürük, büdcəmiz əl vermir, amma bax, bu günləri görürsünüzmü, Sərvi Mebel, Mis, bax, nə gözəl kampaniyalar təqdim edir və hətta 18 ay, bax, bu günlərim gidib qeydiyyatdan keçsəniz, 18 ay. Bəli, mənim kolleqam, həmkarım Vəfə xanım artıq ağız dolusu danışır. Yo, mən kollega kimi yox, bir xanım kimi xanımların həmişə hüquqlarını qoruyan, xanımlara dəstək olan analara bir tövsiyə elədim ki, tələssinlər. Mütləq, mütləq. İnşallah həmin mebelləri ödəyənə kimi Allah qismət eləsin, gedib oradan beşik götürsünlər. Beşik, gözəl. İlham müəllim, bəlkə sizdən bir gözəl canlı ifa gəlsin biz. Saz da buradadır. Yerinə düşər. Bir gözəl canlı saz ifası gəlsin bir parça. Bağırını təbii ki, davam edəcəyik.
oyaqdıqca ildən ilə Nəsillər verir əl-ələ Hünər dolu günlər ilə bəxtiyardır Azərbaycan Bir nəğmədir Bir şeirdir Deyəndə vurğun deyirdi Füzulidir, Üzeyirdir, Şəhriyardır Azərbaycan Baxdım ana torpağıma Aranıma, yaylağıma Səslər gəldi qulağıma Yaşa, yaşa Azərbaycan Var olun, var olsun Azərbaycanımız, var olsun. Bugün hər sözümüzün əzəli, sonu, mübtədası, nidası Azərbaycandır. Azərbaycandır, bəli. Ulu öndərimizə Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin və bizim Azərbaycanımızı qurdu, yaratdı və bizim xalqımıza, millətimizə, balalarımız, baş görürsünüz, körpə balalarımız gəlib, burada rəqs edirlər və faxamdan buradan baxırıq və onlara müəyyən fikirlərimizi deyirik və öz arzularımızı deyirik ki, inşallah ki, bunlar böyüksə, onlar da bir arzu ilə yaşayırlar. Amin inşallah. Onlar da valideynlər bir arzu ilə yaşayırlar. İlham müəllim, verilişimizin axırına çatmış sonluq olaraq, Məhərrəm müəllim, buyurun, qısaca olaraq bir təbrik mesajınız varsa çatdırın və yaxud da ki, bir... Bayram bayrama qarşı, qurtuluş günü münasibətlə bütün xalqımızı təbrik edirik. Bugün müqəddəs Ramazan bayramıdır, bu münasibətlə bütün İslam dünyasını təbrik edirik. Və bizim xahişimiz bu günlərim sözsüz ki, bizə ehtiyacı olanlar var ki, onları bu günlərim əllərin heç kəs, bu Ramazan bayramında heç kəs geri qaytarmasın, o xeyriyə cüzdanları açılsın, qoy hamıya bu gün həqiqətən bu bayram paydan hər kəsə qismət olsun. Amin inşallah. Buyur, Mehman. Kəmran müəllim, mən də sizə, sizin rəhbərliyə, xüsusilə Ramiz müəllimə sonsuz dərin təşəkkür, minnətdarım bildirim ki, mənə də vaxtları, mənə, bu gözəl baxımlı verilişə dəvət elədilər və İlham müəllimlə, Vəfa xanımla, Məhərrəm müəllimlə, sizi ilə özünlə, sizin özünüzlə daha doğrusu bu gözəl verilişdə olma mən üçün çox şərəf duydum, çox rahat oldum. Sağ ol, Mehman, təşəkkür edirəm. Bir təbrikim, Kəmran müəllim, sənin yadından çıxıb, qardaşım. Qısaca olaraq. Etibar qardaşım mesaj yazıb, yəni sən unutmursan. Ki? Etibar qardaşımız var. Avqustun 24-ü, onun gözünün arası bir balası var, onun toyudu. Hər ikimiz orduyuq, dəvətliyik. Bəli, sən. Bəli, dəvətlisən. Sən də dəvətlisən. İnşallah, sağ olun. Kamran müəllim özü təbrik eləsin. Allah qoyc, təbrik edirik. Avqustun 24-ü, yəni o gözəl toyudu inşallah. Vəfə xanım, buyurun. Mən nə deyə bilərəm ki, ulu öndərimizdən bizə əmanət qalmış bu Azərbaycanı, müasir Azərbaycanı qoruyaq. Mən dünyada yaşayan Azərbaycanlılara, iş adamlarına, Azərbaycanı təmsil edən diaspora rəhbərlərinə demək istəyirəm ki, bayramınız mübarək olsun, amma çox xahiş edirəm ki, Azərbaycanı gözəl təbliğ edin. Çünki buna bizim ehtiyacımız var. Qoyun, bizim bədnam qonşular görsün ki, bizə ulu öndər Azərbaycanı necə qurub yaradıq və biz onu qorumalıyıq. Və müqəddəs Ramazan bayramı münasibəti ilə bütün oruç tutanları, namaz qılanları, dua edənləri təbrik edirəm. Qoy haqqın dərgahında bax bu oruc namazlar qəbul olunsun. Amin inşallah. Və buradan Perimdə yaşayan bacıma demək istəyirəm ki, neçə vaxt oruçdur, onun Ramazan bayramı mübarək olsun. Təşəkkür edirik. Vəfa xanım, çox sağ olun. Artıq verilişimizin sonuna çatdıq. Təşəkkürlər düşür hər iki sponsorumuza. Bayram münasibəti ilə hər birinizi bir daha ürəkdən təbrik edir. Bizim dəyərli, sədaqətli, vəfalı tamaşaçılarımız. Sonda İlham Aslanbəylidən bir son ifa gəlsin. Biz isə sevə-sevə dinləyək. Buyurun, İlham müəllim. Sağ olun, salamat qalın.
nasılsın gülüm əcizim? Asılsın gülüm nərgizim? Təzəmül bu zalal yaylaq, varal yaylaq, varal yaylaq. Kimsem yok değil gülbet elde.